Bu müharibə əslində yaxın şərqdə geniş vüsət alacaq, çünki bunun bir neçə ayağı var. Bunlardan Həmasla bərabər Yəmən husiləri konfliktə daxil olacaqlar. Eyni zamanda İsrailin hədəflərindən biri də Livanda Hizbullahla olan artıq münasibətlərini nöqtələməkdir. Əvvəldən də dediyimiz kimi hadisələr bu axarla davam edir. Həmas tam olaraq İsrail tərəfindən məlum olmayıbdır. Həmasın hələ ki strukturları öz partizan müharibəsini davam elətdirir. İsrailin müdafiə qüvvələrinə kifayət qədər zərbələr vura bilirlər və itkilərə məruz qoya bilirlər. Ancaq Həmas liderlərindən birinin məhz Livanda öldürülməsi, eyni zamanda Hizbullah lideri Şeyx Həsən Nəsrullahın İsrailə qarşı hədələyici açıqlamaları yaxın zamanda Livan Hizbullahının da bu konfliktə daxil olacağını göstərir. Ancaq siyasi tribunalardan söylənən sözlər hər zaman real planları əks elətdirmir. Bunu xüsusilə vurğulamaq lazımdır. Burada təbii ki, Hizbullahın varlığı belə İsrailin bir dövlət kimi varlığına hər zaman hədələyici bir ünsur olaraq görülür. Ona görə əvvəldən demişdi, yəni bu müharibə Həmasla bərabər eyni zamanda Hizbullaha qarşı da ediləcək. Burada eyni zamanda Yəmən husiləri də var. Ancaq Yəmən husilərinə qarşı Ərəb koalisiyası və müvəqqəti olaraq orada Amerika, Kanada və İngiltərə gəmilərinin patrulluğu ilə həyata keçiriləcəksə də İsraillə birbaşa bağlantısı olan quru yolları ilə bağlantısı olan Livanda və Livanda da Hizbullahın tamamilə kökdən məhv edilməsi İsrail üçün artıq bir hədəf halına gəlibdir. Bu paralel müharibə olaraq adlandıra bilərik biz bunu. Qəzzada Həmasla başladılan müharibə eyni zamanda Livandakı Hizbullahla davam edəcək kimi görünür. İsrail ordusunun gücünə necə təsir göstərəcək müxtəlif cəbhələrdə vuruşmaq? İsrail ordusu quru qoşunları olaraq kifayət qədər uğurlu döyüş qabiliyyəti nümayiş elətdirə bilmir. İsrailin bütün gücü ballistik raket sistemləri və hava qüvvələridir, hərbi hava qüvvələridir. Bu əvvəlki Hizbullah və İsrail müharibələrində də hər zaman belə göründü ki, İsrail daima hədəflərini daha çox havadan təsirsizləşdirməyə çalışır və görünən odur ki, bu yenə də bu axarda davam edəcək. Ona görə ballistik raket sistemləri və hərbi hava qüvvələrinin müdaxiləsi ilə daha sonradan artıq eyni qəza ssenarisində olduğu kimi havadan kifayət qədər zərbələr endirdikdən sonra quru qoşunlarının quru əməliyyatlarına başlaması gözlənilir.